Baş sponsorumuz 878 bizim yük daşıma və evakuasiya xidmətidir. Həm evlərinizin və ofislərinizin daşınması, həm də avtomobilinizin evakuasiya olunması üçün sərfəli qiymətlərlə sizə peşəkar xidmət göstərən ən yaxın dostdur. 878 yığmağınız kifayətdir ki, evakuator xidməti cibinizə uyğun qiymətlərlə anında yanınızda olacaq. Etibarınız hədəfimizdir. Əlaqə nömrəsi 878. Xüsusi sponsorumuz Darenka Şiniyyat məhsullarıdır. Darenka yüksək keyfiyyətli xam maldan və aparıcı İtalyan texnologiyası ilə istehsal olunmuş şiniyyat məhsullarıdır. Hər zövqdə və hər yaş qrupuna uyğun yumuşaq, unudulmaz dadları ilə vafli və konfet çeşidləri, həmçinin məhsul qrupuna yeni daxil olmuş, tərkibində təbii süd olan şəkərli peçenyaları süfrənizin hər zaman bəzəyi olacaqdır. Darenka, unuda bilməyəcəyimiz bir dad. Xüsusi sponsorumuz Bizon'dur. Bizon 2015-ci ildən istehsalata buraxılıb və qısa müddətdə inkişaf yolu keçib və bugünkü gün sevilən içkidir. Bizon yüksək ixtisaslı mütəxəssislər tərəfindən hazırlanır. Bizonun əsas məqsədi sizin sevimli içkinizə çevirməkdir. Bizon için ki, ləzzəti dadasınız, həm də keyfiyyəti hiss edəsiniz. Xüsusi sponsorumuz Olivia Zeytun Yağlarıdır. Azərbaycanımızın ən böyük zeytun bağlarına sahib olan Grand Agro MMC şirkəti Olivia zeytun yağının istehsalçısıdır. Olivia zeytun yağı İtalyan, İspan, Fransız zeytun sortlarından hazırlanır. Dəri, ürək damar və həzm sistemləri üçün əvəz olunmazdır. Olivia, sağlam həyata başla. Sponsorumuz Ülker 7 oktyabr və 20 noyabr tarixləri arasında hədiyəli lotereya kampaniyası keçirir. Sadəcə 8 manatlıq Ülker məhsulları alın, ülkerlotereya.az saytına qeydiyyatdan keçib qəbzi oxudun və lotereyada iştirak şansı qazanın. iPhone 13 Pro, Samsung Galaxy S22 Ultra, Samsung Galaxy Tab 8A, notebook televizorlar bir-birindən fərqli məişət əşyaları və yeni il tətilinizi keçirmək üçün İstanbula və Dubaya 2 nəfərlik bir həftəlik səyahət şansı əldə edə bilərsiniz. Və daha ətraflı məlumat əldə etmək üçün ülkerlotereya.az saytına daxil ola bilərsiniz. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Nizami rayonu Mehdi Abbasov küçəsi 13D ünvanda yeni açacaq kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazasıdır. Stuttgart mağazalar şəbəkəsi artıq Şassi adıyla xidmətinizdədir. Alman, Yapon, Koreya və Amerika avto ehtiyat hissələrinin satışını həyata keçirən Şassi mağazalar şəbəkəsi Denkerman, JP Group, Ashika brendlərinin askı sistemi və əyləş sistemlərini, BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulatorlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Şassi, illərin təcrübəsi. Buyurun, yoldaşım. Buyurun, yoldaş hakim, buyurun. Mənə bax. Bəli. Bugün neçə məhkəmə işimiz var? Yoldaş hakim, bu günləri 3 dənə məhkəmə işimiz var. Biri də mənim işimdir. Sənin işin? Bəli. Nə işdir o ilə? Yoldaş hakim, mən tosoran almışdım kreditlə. Onu verə bilməmişəm, borcu bağlaya bilməmişəm. Onlar da mənim işimi veriblər məhkəməyə. Ona görə... Ay qız, tosoran almışsan, apar tosoran pulum ver də. Üstünə pul gəlir axı. Sən tosoran almış, bank səni soğurub aparacaq. Nə bilməyə, ay hakim. Adam alır belə almağına, sonra pulunu verməyə gələndə adam nəli gəlmir. Yaxşı, gör orada növbədə kimlər var, kimin növbəsi də bir-bir qəbul edək, baxaq işlərinə. Aha, yoldaş hakim, qəbristanlıqda iki molla dalaşıblar. Qəbristanlıqda iki molla dalaşıb? Bəli. Əgər qəbristanlıqda iki molla dalaşırsa, onda bura niyə gəlirlər? Elə ölüb girsinlər o qəbristanlıqda yerə. Çağır gəlsinlər. Bu dəqiqə. Gözlə də bir dəqiqə. Sən mənim qardaşımsan. Elə şey yoxdur. Elə şey yoxdur. Xahiş edirəm, elə şey yoxdur. Çox xahiş edirəm. Birincisən. Yan.
Yani senin aziz canınsın Yasin. Ya. Birinci sen keçməlisən. Qulaq as. Bəli. Qəbirsanlıqda üstümə kenguru kimi tullananda onu deyəydin. Ayıb olsunsa, hörməti orada göstərəydin. Nəysə, nəysə, mən burada sözümü deyəcəm. Hörməti. Salam aleyküm, yoxsa... bacılar, xoş gördük sizi. Yoxsa biraz... cəmaatin içində ha. O türlü hərəkət elədin. Məni çəkib qoyursan, git YouTube'a. Hara? Deyirsən ki, ya YouTube'a. Məni çəkib qoyursan ora ki, mən ya duvel dua oxuya bilmirəm. Ha? Ne oxuya bilmirsən? El dua. El dua, əla. Amma mən sənə onu deyim ki, Yasin, sən orada özünü yaxşı aparmadın. Hmm. Ha, mən orada nəsə oxuyuram, söhbət eləyirəm. Görürəm, məni telefonda Snapchat-ə çəkib, baxıram, danışdığım yerdə qulaqlarım çıxdı. Mənə lazım idi orada qulaq çıxartmaq. Əsa, indi məhkəmə alacaq. Bazilər özü qiymət versinlər. Kim haqlıdır, kim haqsız. Biraz sakit olaq, məhkəmə zalındasınız. Sakit olun, sakit olun. Biz görmüşük ki, dalaşanı gələr molla ayırar. Bəli. Başına ağıl qoyar. Bəli. Siz özünüz dalaşırsınız. Sizə ayıran oldu. Desin. Səbətim ləm təhəl dəl vəlici, ənə dəl qofil. Sən cin çıxardırsan. Hörmətli hakim, biz dalaşanda bizi ayıran oldu. Bəli. Mən ona yanıram ki, bizi ayıran qabırsanlığın alkaşı idi. Orada tüfəyli həyat sürən bir insan, iki mollanın davasını gəlib ayırmaqları bizə deməyi ki, var Habibidəl Cəhəm, surdəyi vəhdədi qəmə, təhrəyi vəl-fani. Yəni ki, bu fani dünya üçün niyə özünüzü məhv edirsiniz? Bunu alkaşın deməyə məni yandırdı. Yasin, sən bir dəfə də belə ürəkdən möhkəm danışdın, apinçitun partladı. Biraz asta-asta dinən, mən... bazı səni eşidir onsuz da. Yaxşı, yaxşı. Məsələni tam əvvəldən danışın. Necə oldu, dava niyə düşdü? Möhtarəm həkim. Hakim. Hakim. Qoy mən bunu əvvəldən danışın. Buyur. Demək, mən boşluq idi, bekarçılıq idi, oturmuşdum. Belə... Gördüm ki, astaca yuxum gəlir, özümü belə söhkədim Fahralıya, gözümü yumdum. Fahralı? Bəli. Fahralı var orada. Üç nəfər olmuşsun siz, Fahralı kim idi? Əşi, yox, Fahralı yəni rəhmətliyin başdaşına, Fahralının başdaşına. Yoldaş həkim, onda zəyin bıraq Fahralıya gəlsin. Ay bacı, sən nə danışırsan, Fahralıya 6 ildir zəyin çatmır, Fahralı bacı. Səbətüm təhəl təfir. Davam edin, keçir verin. Siz davam edin. Bacı, mən də boş bekaram, neyniyim, özüm üçün mürgülüyürəm, bu da oxuyur. Demək, bir adamlar gəlmişdi, 04-dən gəlmişdilər. 04-ün rəngi də yanımda da sarı parket rəngində. Bu, onlar üçün nəsə oxuyur? Bacı, bir də gördüm, içəri bir dənə bahalı maşın girdi. Üstünə yazıb, may bacı. May bacını görən kimi qaçdım bunun qabağına. May bacı kimdir? Fahralı, indi may bacı neçə olub? Üstünə yazıb Maybacı. Ha. Maşının üstünə Maybacı. Maybax, Maybax. Bəli. Maybax. Nə varım? Maybax, maşının adı Maybax. Yaz Maybax. Maybax, qoy olsun Maybax. İndi day bilmirəm o Maybax idi, Maybacı idi, gəlinbacı idi, günübacı idi onu bilmirəm. Hə. Amma diskilərindən nəsə istəyirəm ki, bu hali maşındır. Bacı, bir dala bir qabağa razqom götürdüm onların üstünə. Kim mən gedim? Bu. 04 üçün nə soğuyurdu onların adamları üçün? Tez bazar sözü yarımçı qoy, qaç mənim dalımca. Vahdədil! Nə vəhdədil? Vahdədil zahiyyə qun nəfəs, yalan deyir gözünün içinə qədər. Nəşə? Yalan deyir, mən dua oxuyanda orada, mən onu bitöv oxumuşam, oranı tərk eləmişəm. Nətər oxumuşam, deyə bilərsən? Nətər oxumuşam, de görüm orada mən duanı nətər oxuyurdum. Qoy mən sənə deyim, nətər oxumuşam, elə cəmahət də iş. Bazı bu təzəlik də ki, bu WhatsApp-da səs atanda. WhatsApp-da səs atanda belə bir şey çıxıb, bir qız, iki qız. Bazı elə bir atdı ki, qısa. Başa düşmək olur, nə deyir? Bazı, mən də öyləm sənsə. Başa düşərsən, bu nə deyir? Atdı iki qısa, o 04-ü qoydu, yarım çıx, cümdü maybazın adamlar. Canab, canab, üzülsəm, hörmətli. Möhtərəm. Möhtərəm, möhtərəm hakim. Yaxşı, dinə. Bu gözünün içinə qədər yalan deyil. Nə üçün yalan deyil? Mən o 04-ün yəsini, yəni 04-ü sürənin ölüsünü çox yaxdanırdı. O rəhmətli özü də, yəni sağ vaxtında
kəm hövsələ idi. Yalan. Yəni ona bir söhbət eləyəndə deyərdi ki, "Vəli Həbibi, ya səyəkündə bir pazin, vəli konkret." Yəni özü deyərdi ki, qısa ilə, konkret ilə. Yəni o özü uzun uzadılığı sevməzdi. Yəni? Mən ona duanı qısa, lakanik eləyib, zabaha, yəqurra, pəsa, pəlla eləyib çıxmışam oradan. Yaxşı partlada afin üstün bəsdə də. Yoxdur, mən afin üstünü çıxmışam. Mən sənə inandırım ki, yalan deyir. May bacının üstünə biz nətə qaçdı? O qartal ki, dağın başında gözləyir ki, doğuşanı güdür, doğuşanın üstünə razqom götürür. Eləncəy qaçdı bacı. Bura bax, mənə bax. Nədir? Mənə bax. Nədir? Sən burada mənlə səhiyyə fırna eləmə ya. Fırna nə? Mən nə quş. Sənə bax, səni ya hatəsi ya. Vahdanul vuyla günna. O nə demək? Ya əvvəllə sənə mələ dil bağzı, vəllə fız. El fız? Dilindən ilan vursun səni fısıldasın. Mənə deyil. Sən mənə deyil. Ya hasəhiyyə kün. Əssələ bir abbarrasi. Nümasəli kirlərlə kün. Nə deyir bu? Ha? Sən nə var? Bilirsən ki, mən o dili fəhri bilmirəm. İndi düşündən çıxanı deyirsən mənə. Sən ola sən sənə iki dənə kəlmə yaponca deyərəm zırh zırh olarsan. Mən sən sən... Əl sözü o ki, mən də qovdur da çəcə. Mən onu... Sözü o ki? Sözü o ki? Sözü o ki? İndi qoy, mən onu tərcümə elətdirim sən bak. Hə, sən onu heç vaxt tərcümə elətdirim. Mən onu tərcümə elətdirim sən bak. Məhkəmə zalındasınız. Hə. Tamır. Bəli. Bir-birinizlə elə danışırsınız, elə qırışırsınız ki, elə bilirəm futbol reportajına baxıram ərəb dilində. Görmürsünüz bacı. Hörmətli yanaşaq məhkəmə zalına. Hörmətli hakim, bu məni yalandan bilməyərəkdən mühakimə edir. Mən 14-ün yəsindən cami cümlə 1 manat pul almışdım. O 1 manatın da hər tərəfində bir 4 dənə cırıq-cırıq yerləri vardı. Yəni ki, zuhi, zəhdəy, vır əyyəkündəl skoç. Hər tərəfində skot var idi. Aydındır. Yoldaş hakim, deyirəm bəlkə məhkəməni təxirə salaq. Niyə? Fəxralı yoxdur da, bu Fəxralı gəlsin çıxsın, məhkəmə davam edək. Qoy mən sizə bir kəlmə də deyim, bacıq bunu... Fəxralı aparsın səni. Bunu bu... Bu bilirsiniz məni niyə məhkəməyə verib bacıq, qoy onu deyim, aydınlıq gəlsin, mən də rahat deyim. Sakit. Bacıq, məni əvvəllər möhkəməni tanıyanlar bilir ki, molla qılam, əvvəldə möhkəmdən yaxşı samboist olub. Mən sambo ilə məşğul olmuşam. Mən? Bir dəqiqə deyən. Nədir? Bir dəqiqə deyən. Canab, üzr istəm canab. Canab, sözümü ki... Hanım hakim, axırıncı məsələni mən sizin nəz ərvizə, sizin nəz ərvizə çatdırım. Buyur, mən qəbristanlıqda qonşumuz Xeyrənisəni bastırırdım. Mən onu bastıranda gördüm ki, ağacın dibindən bu körlüqdən molla qulam oradan mənə baxır. Düzdür. Baxır. Başladı orada. Yuhəssə, fınnəti, fitnə fəsad. Yəni, fitnəli sözlərindən istifadə eləmək. Mən meydi qəbərə qoyuram, oradan dedi ki, sağa ver, sola ver, biraz arxaya ver, dala ver, qabağa ver. Gördüm ki, mənlə yəhuli kim dəl məzə vurur. Nə deməkdir o? Yəni, mənlə məzə vurur. Axırda çönüb dedim ki, ay qılam, bəsdi. Mən burada krosni quraşdırmıram, mən burada meyid yerləşdirirəm. Onda bu çıxdı çölə, cəmaatın gülüşü buna pis təsir elədi, gəldi. Ey cəhali pəryad, zülmülə əhdədəli vəl heyran eləyib vəl cümbi, vəl kəhdi, vəl bedro. Düzdür, onu düzdür. Mənə bir bedro... Qəbirsanlıqda, mollaya bedro. Mən qabırqam sındı, mən yıxıldım orada yerə. Bacı, köhnə cidoist olmuşam, özlə mən güləşmişəm, bilsiniz kimin vaxtında? Zeyhun Məmmədovun. Onunla gedirdik yarışlara. O yarışlardan medal gətirərdi, da mən uduzurdum, nə ayrı, məcburam, şumotka gətirərdim. Şumotka. Bir dənə buna qəşəyim orada bedro, bunu turladım qəbirin içinə. Halqəziyə beləncəyi başladı. İndi özümüz qiymət verin, biz də çıxak edək. Tatamüdə deyilsiniz, məhkəmə zalındasınız. Bəli. Bedro-medro söhbətində qoyun qırağa, sakitləşin. Necə olsun bizim məsələmiz? Sizin məsələviz qalacaq bir həftə sonraya. Yaz qeyd elə bir həftə sonraya. Bugün hələ bunlar sakitləşmirlər. Bir həftə sonra sakitləşərsiniz, işimizə yenidən baxılacaq. Sənə heç dədimirəm. Səni vara, səni mən diş dedirəm. Diş dedirəm, zəhəyrə, qəcdər ilə fəndə. Yürüdəndə də bən. Hayır, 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 Hayır,
utanmırsan sənə görə mənə şərpə də dedilər. Ayıb olsun sənsin. Mollalar da, mollalar da dünya malı üstündə bir-biriylə qırışırlarsa, onda biz kimə deyək ki, dünyanın malı dünyada qalacaq? Yoldaş Hakim, dünya malının elə hamısı dünyada qalacaq. Telefon zat da apara bilmərik. Sən gedəndə apararsan. Növbəti kim var orada? Dəvət elə görək. Yoldaş Hakim. Yoldaş Hakim, deməli bir nəfər həyətində çətənə kolu əkib. Sonra o çətənə kolu həyətdən oğurlanıb. İndi o şübhələnir öz qonşusundan. Çağırım gəlsinlər. Məhkəməyə verib qonşusunu. Bəli, bəli. Çətənə kolu əkən. Bəli, bəli, bəli. Özü öz ayağı ilə. Qonşusundan şübhələnir, bəli. Bəli, bəli. Biz bu məhkəmədə daha nələr görmədik. Çağır gəlsin. Gəlin. Beşdi, dörddi, üçdi, ikidi, birdi. Ya Kamil ya, ya. Mənim məhkəmədə nə işim var mənim? Salam, Samir işim. Salam, buyurun. Yox, burad. Qaraşı sənə danışsan ki, mənim nə işim var? Sən necə, yatam. Bəşdən danışı, heç bilirəm səhəri. Səpəri qonşusu. Biz səpəri qonşusuyuq da, səpəri qonşusu. Onu səndən başqa kim görə bilər? Mən nə qarıram sənin o çolunu, nə qarıram sənin qotunu? Mən qoyumu saxlayıram, keçimi saxlayıram, inəmi saxlayıram, ot mu yiyirəm mən? Əminim, ala nə onlardan? Deyəm ki, aparım evə qoyuram, ev tıqqılıcadır. Balaca quxuram var. Orada heç belə böyük qazan qaynadanmıram, darırıq olur. Elə tək tək hamı girib çörəyini yiyib çıxır ay həkim. Qoy mən deyim. Anam, bacım. Hakim. Hakim. Mən tələsirəm, əslində mən gedinməliyəm buradan, başa düşdüm, mən tələsirəm. Qoy danışım. Deməli, mən həyətimdə boşum kola əkdim. Bunu da heç kim bilmirdi. Qonşun da pəncərəsi bizim həyətə baxırdı. Başa düşdüm, həyətə baxırdı. O da bundan başqa heç kim bilmirdi. Mən də buna görə qonşudan şübhələnirəm. Mən boy mu var? Dikirəcəm bu oyun var. Nə tədə bu oyunu baxayım bura? Nə tədə bu? Mən də, bax, yenə deyirəm, mənə quna balacaqdır. Qazan balacaqdır. Bağ balacaqdır, ev balacaqdır. Ümumiyyətlə, məndə hər şey balacaqdır. Yo, qaqaş, baxmısan. Çıxıb baxmısan. Nə tədə çıxayım baxayım? Mən nə tədə çıxayım baxayım? Hakim yanda mən danışdım. Oyun mən hakimə deyim. Hakim bir dənə pristav elə söz deyir. Elə bir söz də deyim, əbis. O dəqiqə deyir, pristav deyirə, pristav elə. Başa da düşəmirəm. Elə deyir elə, pristav deyirə, pristav deyirə. Pristav deyirə, bir söz də deyəmirəm hakim. O dəqiqə deyir, ə, nə var ələ, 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 nə var ələ. O dəqiq adamın üzrə qayıdır elə. Bir dənə pristav elə. Pristav elə sonra, belə deməyəcəm. Elədim. Deyib, o söz var, deyib, dünya bir pəncərədir. Hamı gəlib baxar, gedər. Bəni bir dənə pristav elə, bax. Balaca pəncərə, həyət və sən. Bir dənə belə baxırsan, keçirsən. Niyə baxırdın, qaqaş, niyə baxırdın? Səydi, qara, səydi. Niyə qulaq atsan, səhədi? Niyə baxırdın? İmkan vermir, imkan vermir. Bax, bir əbə, beşdi, dörddi, üçdi, iki. Hala, yaxşı yer. Yaxşı. Mən yatmıyorum. Mən adam böylə, mən dincəlmiyorum. Dincəllə, yatma. Beşdi, iki, üçdi. Vətəndaş, siz gəlmişsiniz bura şikayətə ki, qonşunuz sizin həyətinizdən çətənə kolunu uğurlayıb, düzdür? Uğurlayıb. Uğurlayıb. Ay. Bəs siz özünüz bilmirsiniz ki, çətənə əkmək özü cinayətdir? On qoy qırağa da. Yo, deyən də, on qoy qırağa da mən nə əkirəm, nə bitirəm, onu özüm bilərəm. Bu əsas biz onu tutaq uğrunu, basaq onu içəri. Sonra mənim məsələmlə məşğul olarsınız. Bir də o söz var, nə deyir? Deyir, nə əkərsən, onu da biçərsən. Mən yazıq nə əkdim ki, nə də biçdim. Neyi, nə deyim ki? Bu gözünüz, o səyləyir. İrə danışır ki, elə bir də sürəsi döyüdür, danışır ki, elə bir qəhrəmanlıq edir. Sən bığından tutar, bir cavanları qabağına yığıb, nəsət ver. Oğlanın adı nədə, belə simpatiya var oğlana. Nail, Nail kimi. Başa sal, cəbala, bu ziyandır. Nail qardaş. Bu günlərdən uzaq ol, bu meyrətdən uzaq ol. Malim, məalicə hörməti var. Elə bir söz də deməmiş, o dəqiqə adamızla qayıdır. Nə var, nə var, o dəqiqə. Cəmatın içində. Bozarır ilə. Sən hələ pristav edirsən. Sıxdı o.
Başa düşdün necə? Siz yani... ümumiyyətlə özünüz vətəndaş. Mən oradadır. Çətənə əkənlərə necə baxırsınız? Mən? Dıxı cavab verir. Olunmaz elə şey. Onlar hamısı düşov adamlardır. Düşovudurlar onlar. O da qapımda niyə bitirsən mənim? Başa düşdün. Yoldaşım, həftə demir saat, həftənin bütün günü qapıdadır. 5-di, 4-di, 3-di, 2-di, 1-di. Bəlkə 6-baza da gəlir, mən başım cildi olam. Babalı yumaqdan, bəlkə onda da gəlir. Sən tərsində sayısın, yuxarıdan aşağı gəlir. 5-di, 4-di. Qutarda da. Kakit deyirəm. Məhkəmədə də cavab verir. Mən deyim, sən dedim, çünki yapar deyim. Cavab verin. Cavab verin. Mən... Siz çətənə əkməyinizi necə özünüzə bəraət qazandıracaqsınız? Aha, necə yey, ben bir dənə sən söz deyim. Məni günahlandırsanız, tutsanız, fırladacağım. Bizim xiyar əkirdim, çətənəyi çıxdı. Neyini? Fırladacağım, bak. Dünya fırlanır, düzümürəm. Karusel fırlanır. Evde uşaqlar fırlanır. Qonşun qızı fırlanır. Mən mənə fırlatsam da bir səhə də. Neyini? Başım fırlandı, nə daşı? Onda? Bir səhə fırlatsam. Çox xaçırı, bir əzam çəkir, çox xaçırı. Bezmişəm. Bezmişəm, yolda çəkir, bezmişəm. Mən belə başa düşdüm. Qoy qərağını versin, qərağını. Sizə... Sakit. Əsas sizə sizin çətənə kolunuzu oğurlayan adam lazımdır. Yox, biz də bat oynuruq. Ya düppə düzdür. Bir nəfər iki volta fandır ya yola şakim. Sən də elə danışırsan. O lazımdır, o lazımdır. Elə isə çıxın çöldə gözləyin. Siz gedə bilərsiniz, sizin məsələmizə baxacaqlar. Mən gedə bilərəm. Sən ağrın qalim, sənin ağrın qalim. Siz də gözləyin, sizin məsələmizə baxacaqlar. Özün bilər, özün qaşındır. Özün... Sən gel. İndi bax, 5-di, 4-di, 3-di, 2-di, neçə verirlər, verirlər, əyninədir. Alay. Sən gel. Hakim bacı, indi mən tutacaqlar, mənə iş verəcəklər. Hə, o bəli. Bir məsəl var, deyir. Deyir, işləyərsən, neynəyərsən, işləməyən işləməz, nə bilim, ondan olacaq da, hə? Ondan olacaq, indi gedib oturarsan içəridə, barmağımı işləyərsən. Barmağımı işləyərəm. Salamət, salamət. Salamət. Başım ağrıdır. Yaxçı qız idi, bu yaxçı qız idi. Bu məhkəmələrdən sonra məni psixoloqa yazarsan, başım ağrıdır. Samirə Bağırovanın yanına. Hansı Samirə? Samirə də. Növbəti kim var? Dəvət elə görək. Yoldaş hakim, deməli. Deməli, yoldaş hakim, iki bacanaq nərd üstündə dalaşıblar. Aha, bacanaq nərd üstündə. Bəli, bəli. Qaynataları da deyib ki, gedin bu məsələni məhkəmə yolu ilə həll eləyin. Bacanaq bacanağı sevməz, qaynata heç birini. Dəvət elə gəlsinlər, görək nə olub. Ayıb deyəsən. Ayıb, sən üçün al. Yerində dola. Yerində dola. Gəldi sən məni. Vay, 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 vay. Ora mənim yerimdir, keç o tarafa. Görsən, quruq eləyib gəlləndə, hə? Quruqu niyə elə böyük götürürsən sən? Səyir gətirir, ayında hərə gəldi içsin. Hələ cəmaat bacanağı ilə əlbir olur qaynətanın evin satdırır. Hələ sən də sən bacanaq. Sən kimi bacanaqdansa mənim iki dənə töyüqüm olsa ondan əladır. Sən ərdim ortadır, yərdim ortasını yərdim. Nə ola, nə ola, nə ola, nə ola, heç ola. Siz heç utanmırsınız iki bacanaq bir nərdə görə qırışıb məhkəməyə qədər gəlmişsiniz? Nə üstündə, nə üstündə götürür mənim başımdan çırpır. Nə üstündə? Zər tutmuşam, zər cüttü deyir belə nərd deyə belə çox soyuqqanlı belə bir tər deysən qıraqdan baxana nərd asan görürlər. Nərd qəliz elmdir, başa düşdün qəliz elmdir. Məni yandan odur. Nərd oynayırım. Haramçılı qatma da deyirəm bacana. Cüt demə. Cüt deyir. Kim cüt deyir? Saxladım. Bacana. Cüt demə. Cüt deyir. Saxladım. Bacana. Cüt demə. Hala deyir, daha deyir. Yoldaş hakim deyir. Söz qoşa. Sən deyir de cüt cüt. Hey boş soyuqatdır. Mən deyir cütdüyü, cütdüyü, mən attım onu nənə, verdiyim rümka, rümkan attım. Sonra deyir cütdüyü, attım nənə, bakarla, bakarla attım, sonra deyir ki, şişdi oradan şişdi. Sonra mənə deyir ki, balonla, balonla atmışam da, bildim, balonla. Balonla çeşdi, çeşdi, verir, dua attım, durdan verir, 2-5 milyon mastıbı. Cət, vedra ilə atıram, zəri vedra ilə atıram. Larç, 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 getdi. Larç, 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 yəni, elə yarın oynayarlar. Onda da şişkoca geldi, götdü vedranı, vurdu mənə başıma. O da buna durdu, anaya yarılmazdı bu. Ver da, ver da. Düz oyna, o saf oyna. Ay vətəndaş, qarışıq danışmayın. Sən aradan alıyorsun. Xayiş eləyirəm, başdan danışın.
Başla. Danış başla. Başla. Baş koydun. Ne derim ben? Bura şivi, bura şivi. Aa, o baştan. Görsətsən, görərsən, uşaqlar acaqlı bir halqa açsınlar. Öyle şiv. Aa, o baştan demir, ey məsələn. Öyle sakin, mən danışım, bunun başı qalmadı. Buyur, buyur. Bax, mən sənin yanında bir bazanaq olaraq heç sağ yola getməmişim. Bu yaxınlarda götürdü uşağına toylədi. Allah xoşbəxt eləsin. Balon üçün olsun, yolda şakir. Yəni, mənə yandıram sənə, getdim mən də toya. Bacanağam da, gəlmişəm toya, ha? O toyda aş gətirən rəqqasə də söz verildi, danışdı. Bir dənə mənə söz vermədi. Qaldım partiya, partiya, partiya. Deyim mənim ki, qanqası olur. Rəqqasəyə nə söz vermişəm? Nə söz vermişəm? Nə söz vermişəm? Deyim. Hə, de. Yolda şakir. 2014-də mən bunun oğlunun toyunda 100 dollar pul yazmışam. 3 il keçib, sonra gətirib mənim toyuna 78 manat pul yazdı. Belə bacana bala. Həmin kurs idi da. Ha, 78 manat. Sən 100 dollar yazdı da. 100 dollar yazdı da. Şərə bacanaq. Sənin orada bacanaqlığın tutdu. Ha, bacanaq. Yaxşı o yolda çağırım. Soruş ki, ay bacanaq. Bəs gəlib bacanağın evinə bacanağın remontuna lağ eləyəndə onda necə olur, ha? Lağ eləyir bacanağın evinə remontuna. Ha, bax, şey nə deyirdi? Gəl mənim evimə bax. Sadə televizorun balacadır. Onu nə demisən? Ha. Yaxşı yolda çağırım. Gəl deyirəm ki, bəs necə olur bacanağa cəmaatsa deyirsən ki, ay bacana, sən başına neçə dən mənə kraska qoyursan, onda bir olar bacana. Gəlin, yoldaş açım, gəlin mənə deyir ki, bacana, mən də rozumu bir dənə sportivlə olacaq, belə, bu sportivin dediğin bu yüz qoyu var, mənə deyirəm, sən dedin nə? Yaxşı, bəs necə olur? Ha, toyda Röya ilə, Röya ilə şəkil gördüm Röyanı, Röya ilə şəkil çəkdim. Röya da belə toya 8 minə gedir də, nəsə aranızda söz söhbət edirəm, 8 minə aşağı getdim. Gördüm Röyanı toyda, bacanağa da telefon verdim, dedim, nəyə şəkili çəkdim. Çəkib, gedib evdə baxıram. Röya, bir də mənim ombam. Mən kimə başa salım? Bu Röya da bir də mənim ombam. Ha, neyini Röya səni? Bacanağa. Bəs necə olur yolda Şakim? Soruş bundan, bir yaxınlarda getdi İstanbula, ha? Qaydanda hamıya paltar aldı. Hamıya paltar aldı. Şalvar aldı, cin şaldı, ayaqqabı aldı. Mənə nə alsa yaxşıdır bacanağına? Lokum. Neyindirəm mən lokum? Mən lokum tapmıram. Yoxsa mənim əynimə, razı verimə şalvarı yoxdur, ha? Bəsdirin, mən belə başa düşdüm ki, siz elə bir-birinizin əlimizdən yığmısınız, nərd sizə bəhanə olur. Elədir. Elədir. Yox, mən səhəb sözləm, elə yığılır, yığılır. Cütdüyəndə partlayırsan da yola şakir. Cütdüyəndə mən. Dedim, dedim ki, bacanaq, cütdəmə. Bacanaq, bacanaq. Cüttəmə. Bacana. Cüttəmə. Sən cüttədin. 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 Vətəndaş. Van niyə keçirdi? Van nə ilə atırdı? Naharın vaxtıdır. Biz də yorğunuq. Gedirik nahar eləməyə. Biz nahar eləyirik. Siz də yanımızda oturub nərd oynayırsınız. Oynayalım. Baxırıq. Kim cüttüyür, kim zər tutur, kim cığallıq eləyir, kim düz oynayır. Əla. Gedirik. Yoldaş həkim, dörd nəfərik də deyirəm, bəlkə domino oynayaq. Düş qabağına sən Allah görəm. Mən sənə. Allah, bacı, salam əleyküm. 878 yük daşıma və evakuasiya xidməti qulluğunuzdadır. Peşəkar komandamızdan gəlirik, 5 dərəcə paket edirik, aparıb çatdırırıq, təhvil veririk özünüzə. Mənə bax, bacı, maşınla yolda qalsan, sən bu gələk maşını da aparaq da. Bizim qiymətlər sizin cibinizə uyğun. Bilirəm də, bilirəm. Elə ona görə sizə müraciət eləmişəm. Hə? Götür, götür. Tahir, gəlin. 600 bax söhbətim qutardıq. İndən belə sənin verişinə gələndə hədiyə ilə gələcəm. Nə hədiyədir öyle? Bizon enerji. Bizonun Blend Diamond. Yeni maxit olur. Ənənəvi bizon. Məni hər dəfə verişinə gətir, sənə hər dəfə gələndə bizonun növbə-növbələrdən bir kredit qalır. Həyatımızda tibbi müayinənin vacibliyi kimi psixoloji müayinə də ən vacib məsələdir. Əsasən evlilik öncəsi cütlüklərin gələcəkdə ər və arvad, valideyn və övlad, qaynana və gəlin münasibətlərində yaşanmış böhranları daha sağlam şəkildə adlamaq üçün psixoloji dəstək çox önəmlidir. Belə ki, sağlam bədəndə sağlam ruh gərək. Papiçka, səndən iPhone 13 istəmişdim. Ona heç ehtiyac yoxdur. Vay. Badamlının qapağının altındakı kodu yazdım, göndərdim, iPhone 13 tutdum. Sən qeydiyyatdan keç, uduşda maşın da var. Doğrudur. Deməli, bax, bu kodu WhatsApp-ına göndərirsən 055 575 1947. Ya da ki, sayta girə bilərsən. 75il.badamlı.az. Ponçik, Badamlıda bu cür uduşlar var. Daha mən səni inirəm. Yaxşı söhbət. Hər vaxtınız xeyir olsun, əziz qonaqlar, salamlayıram hər birinizi. Adət ənəyinə uyğun olaraq yenə vurğulayıram ki, eyni saatda, eyni məkanda, Komedixana səhnəsində yeni sezonda sizləri xoş gördük.
Yeni səhnəmiz, dekorumuz necədir? Bəyəndiniz mi? Və əziz dostlar, çox uzatmıram. Sözün əsl mənasında tam etiraf edirəm ki, darıxmışdıq. Sözün əsl mənasında biləm, siz də darıxmışsınız. Ona görə uzatmıram. Elə ilk olaraq silsiləli səhnəciyimizdən başlayırıq. Səhnəciyimiz belə adlanır. Danışığım bilməyən tamada. Evet, hafəməsin. Yetdi ama yetdi mahal gözmüsən yetdi ama yetdi mahal gözmüsən özün sevib özündə bəyənmisən özün sevib özündə bəyənmisən evi güzel bir ceyran getirmisən evi güzel bir ceyran getirmisən kardeş bu ceyran aldan almasan aldan aldan durasan kardeş bu ceyran aldan almasan aldan Eşk olsun bütün bu güzel güne, güzel məclisə gələn qonaqların hamısını salamlayıram. Hoş gəlmişsiniz həmişə toylarda. Əzizlərim, qardaşlar, gördün necə oxudular? Deyir, qardaş, bu ceyranı hardan almışsan? Ovlayıb, ovlayıb tora salmışsan. Mən də elə istəyərdim ki, bəyimizə belə bir sual verim. Abəy, bu ceyranı de görüm, qardaş, hardan almışsan? Bunu harda belə oğlayıb tora salmışsan? De bizdə bir tələdən zaddan, tordan quraq var ki, bu padruqasından zaddan neydin? Necə? Çox xayiş eləm, bəyin dostlarından xayiş eləm. Artıq əski sözlər işlətməyək. Burada məclisdir. Ayaq yolu bir mərtəbə aşağıdadır, xayiş eləm. Mənə artıq əski sözlər deməyək. Bəli, qardaş, nədir siz öz üçün? Gözəl gündür. Mən bəyimizi, gəlinimizi bir də ürəkdən təbrik edirəm. Toya gələnlər xoş gəliblər. Ola bilsin ki, bəyim məndən biraz incidi bu gözəl sözlərə görə. Amma deyim ki, bu mahnının sözlərini oxuyanda adam o ritmə düşür, ağla da gələn o olur. Ona görə də onu dedim. Eşk olsun, bir duş gəlsin! Deyirəm ay bəy, toyun mübarək. Deyirəm ay gəlin, toyun mübarək. Qardaşlar, bir də xoş gördük sizi Göyərsin restoranında. Həmişə siz gələsiniz, həmişə sizləri görək bu gözəl məclisdə, bu gözəl məkanda. Hər birinizi salamlayıram bir də. İnandırım sizi mənə deyəndə ki, bizim bu yaraşıqlı, bu gözəl gəlin bacımızın 26 yaşı var. Həm də ki, ilk evliliyiydi. Necə? Mənə də deyəndim, sağ olun. Mən açığı şoka düşdüm. Qardaşlar, valla canımsın, bacılar, mən düzgün başlayacaq, valla. Mən biraz şoka düşdüm, dedim, bu cür gözəl, bu cür qaməti, uzardan uzağa ışıq saçan bu gözəl günlər necə olur? Necə olur indiyə qədər belə subay qalır? Əslində bu gözəl gəlinimiz Universitet olsaydı, universitetin kapısında onu hopsun elimi aparardılar. Bəli, demək ki, qismət bugünəymiş. Bəyimizin 76 yaşı var, əzlərim. Əsas xoşbəxtçilik idi, bəli. 76 yaş, 26 yaş. Əsas odur ki, bəyimizlə, gəlinimizlə xoşbəxt olsun, bir tuş gəlsin. Oğul qız toyu, oğul toy qız toyu, deyək mübarək olsun. Bilirsiniz ki, elə dediyim kimi, gəlinimizin 26 yaşı var, bəyimizin 76. Baxın, dövr elə dəyişib ki, indi bu dəqiqə zapravkalarda heç 76 markalı benzin yoxdur, bilirsiniz də. Amma ki, bizim salda 76 yaşlı bəyimiz var. Aralarında 50 il fərq olmağına baxmayaraq, ancaq onu deyə bilər ki, bəyimizdə, gəlinimizdə xoşbəxt olsunlar. Xoşbəxt olsun, xoşbəxt olsun, bəyinə gəlin! Anlat ya,
Hoşuma dolsunlar deyirəm. Ən çanın, ən çanın, bəyçəkənin oynasın, yetişsin burada, arzu kamı kalmasın. Ən çan, ən çan, bəyçəkənin oynasın, yetişsin burada, arzu kamı kalmasın. Sözlər verəcəm burada, qonaqlarımız var, amma ondan qabaq demək istəyirəm ki, əz qonaqlar, əziz toy iştirakçıları, deyir, gəlinimizin elə bir yaşıdır ki, gərək gəlin bu dəqiqə bəyimizə deyirdi ki, babacan. Gəlinimizin elə yaşıdır ki, gərək deyirdi, axsaq qal, orada oturma, soğuklayarsan, özünü küləyə vermə. Amma çox təəssüf ki, indi yaşa baxmayaraq, gəlinimiz bəyimizə aşkın. Böcəyim, kara biberim deməyə məcburdur, eşq olsun. Yenə deyirəm, bu dəmdə istəyirəm ki, elə qonaqlardan bura dəvət edeyim. Bəyimizin böyük oğlu, bəyimizin böyük oğlu və gəlinimizin anası bugün bura buyuracaq söz deməyə. Buyursunlar! Yol verin, qurdan gəlin, ənəsi saldan gəlin. Bəyimizin oğludur, bəyimizin oğlunun da bir 54 yaşı var. Xoş gəlib, safa gətirib, bugün atasının toyunda iştirak edir və gəlin bacımızın anası. Xoş gəlmişsiniz. Əzərin, indi içimdən gəldi deyirəm, əslində gərək bəyimizin elə bir yaşıdır ki, a bəy, ay sən qadan, illi də bir diqqətim bizə də olsun da, cavan qız oturub verdiyində başın qarışıb. Əz bəyimiz, diqqətin bizdə olsun. Deyirəm ki, sənin burada olub xeyr dua verən vaxtın idi. Amma sən oradasan, oğlum burada xeyr dua verəcək. İndi buyursun, bəyimizin oğlu xeyr dua verəcək, ya atasına ağıl verəcək, özü bilər, buyursun. Çox sağ olun. Milçak idi, nəysə, gördüm. Milçak söyləyək, mən danışıram, Buyur, buyur, buyur. Çox sağ olun. Danışıqdır ya. Valla mən həyatımdan heç bəqə ağlıma gəlməz ki, mən atama xeyrdə verirəm. Düzdür, həyatında ikinci zəvə evlənir, belə ki, bacarlarcan qurban, belə deyiblər. Bəl. Mən hələ də balışımı qucaqlayıb yatıram. Onu demək istəyirəm. Dəyəm açmışan qədəyim. Mən onlara, mənim heç vaxt yəni ağlıma gəlməzdi ki, düzdür, bir zəvə mən o şəkli göstərəndə Bəli Belə şəkli göstərdi, elə bildim, mənə bəyənib, elə gözüm yumdum, dedim, hə Sədəmə, şəkli özünə bəyənibmiş Əşk olsun, əşk olsun, əşk olsun Yox, hələ sözümü tanımamışam, bəyəndim Mən indi onlara nə arzulaya bilərəm Yəni, deyəm, mərəm ki, bir yastıqda qocalsınlar Çünki üçəyə artıq biri qocalıb Bəli İndən sonra deyə bilmərəm ki, tezliklə evlərindən körpə səs gəlsin. Hə, o da. O da ki, yəni o da atamdır, bilmək olmaz. Elə. Bilmək olmaz, bilmək olmaz. Ona görə də heç nə. Xoşbaxt olsunlar. Çox sağ olun, çox sağ olun. Mən belə başa düşdüm ki, siz də subaysınız. Mən asığı sizə bir dost kimi, bir qohum kimi, yəni bir qız düzgün qoşa bilərəm asığı. Amma çox dərinliyə əməkdə getməsiniz, kimdir, nəçidir, tam dibinə getməsiniz, onu siz düzgün qoşaram. Yox, elətsə onu öz oğlun alarsan elə. Çox sağ olun. Qızıl xırdaladınız, gözəl sözlər dediniz. Balaca bir əlavə edim ki, əziz toy əhli, baxmayın ki, bəyimizin 76 yaşı var. Bəyimiz qurumuş bir ağacdır. Yox. Bəyimizin o qurumuş kökündə baraza bir pöhrə varmış. O pöhrə ki,
ona can verdi, onu yaşattı, ona ümit verdi, onu yeniden evlendirmek için. Bəli, o pöhrənin sayesinde bugün papanız oyun çağırdı. Eşk olsun. Deyir, anasına bak, görün ne güzel deyir. Anasına bak! Anasına bak! Anasına deyirim, kızını al. Ama beni kınamayın, ben de anasına bakıp anasını da alardım. Ama mesela için deyirim, hele kızını da at. Hoş gelip anamız, buyurun. Anamıza da bir söz vereyim. Ne ağzımıza geleni danışırsınız? Çok özür istedim. Özür dilerim kardeşim. Özür dilerim. Hayti. Bunları sen benim neyim sayırsan, neyim düşürsen. Kudayı haradasa. Yani benim öyle bir atamın kaynanası. Bəl, bəl. Öyle de. Yani, öyle düşürsün. Başlayın, ağzını başlayın. Salamlayıram, hamınızı hoş gördük. Her vaxtınız xeyir olsun. Deyirəm, buradan o bəzi ağzı göyçəklərə də mənə sözümü demək istəyirəm. Mənə deyirdilər ki, 26 yaşında kızını sən necə 76 yaşında kişiyə verə bilirsən? Sabah o kişi başını qoyar yerə, kızın gözü yaşlı qalar. Ona demək istəyirəm ki, düz demirəm mi? Düz demirəm mi? Bir də üzr istəyirəm, mən ona bir dənə balaca əlavə eləyəcəm, çox üzr istəyirəm. Bayaları mən fikir verdim gələndə bəyimiz, gəlinimiz. İndi də fikir verirəm ki, bəy başını qoymağa yer axtarır. Nəsə, yorğun kimidir. Çünki bəyimiz, gəlinimiz demişlər ki, saat 5-də evdən çıxırlar, restorana yerlər. Amma ki, saat 9-da gəlib çatırlar. Bu da təbii ki, başa düşüləndir, əzlərim. Yaşlı adamdır, gələ-gələ 3-4 yerdə saxlayıblar, ayaq yoluna dəyir. Toyda hər şey danışmaq olmaz, əyə bilmir. Atandı, ayıb olmasın, onun bezini qoymuşuq. Kardeş, hamı soruşur ki, bəy gəlin harada qalır? Hamı heç kimdə soruşmur, sən nə maraqlandı? Abi, xəbər deməliydim axı. Bezini qoymuşuq. Eşk olsun, eşk olsun, davam edir, elə anamız buyursun. İcazə verin, mən buradan o ağzı göyçəklərə sözümü deyim. Siz heç də mənim qızıma görə narahat olmayın. Mənim maşallah kürəkənimin o qədər zavodları, o qədər fabrikləri, o qədər ünvermaqları, o qədər qızılları var ki, mənim sabah qızım başını yerə qoyanda heç də gözü yaşlı qalmayacaq. Özdə mən elə bir qız verirəm o kişiyə ki, o kişi ikinci baharını yaşadacaq. Mənim qızımı ölü görsə dirilər bu qoy 76 yaş nədir ki? Ay anam, elə dedir, ikinci baharı yaşadacaq qızınız. Canımsın, yəni mən baxanda bizim bəyimizə, mən... Fikirəşənəm ki, bəyimiz çətin bu qişi çıxar. Bəyə qədər açılacaq ha, bəyə qədər. Qardaş, bu, yəni, belə ünvanı məzəd olmalıdır ki, toyda toy maraqlı olsun da. Eşq olsun deyirəm, bir dənə tüş gedək, eşq olsun. Bilur qədəhlər doldurur çay, bəy gəlir sal. Bilur qədəhlər doldurur çay, bəy gəlir sal. Xüsusi sponsorumuz Çiko tumlarıdır. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsas da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Bazı mənə şirniyyət lazımdır. Nə məsləhət görə bilərsiniz? Buyurun dadına baxın Darinka məhsulları. Yüksək keyfiyyətli xammaldan və İtalyan texnologiyası hazırlanan şirniyyat məhsullarıdır. Ruletlər, kekslər, şokoladlar, vaflilər və ən əsası tərkibində süd olan peçenilər sizin süfrənizin bəzəyi olacaq. Qardaş, salam Mələk. Salam Mələk, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Qardaş, nə görə narahat eləm? Buralarda Şturqat olmalıdır, o haradadır? Şturqat adın dəyişik, bu dəqiqə şahsi olaraq fəaliyyət göstərir. Koreyadır, Yapondur, Amerikadır, bütün detallar var burada. Bax, niyə yoxdur, qəbəli. Bax, akkumulyatorlar, hava filtrlər, əyləz qəlibləri, bildiyimiz nə? Naklatka, yağlar, antifriz, yanacaq filtrləri. Bax, birdən pulun olmaq çəkinib eləmə, kreditdə də verir. Bizim bütün ehtiyaclarına şahsi olaraq zəmanət verir. Sənə nə maşını, de görək də? Məndə maşın yoxdur. Ha, maşın yoxdur, bayaqda mənə niyə danışdırırsan? Hələ, ay, mən çoxda qaynırdım, dedim, bir çəhətdə konserin var. Girim 2 dəqiqə səhərdə. Ha, çıxmara qırmı? Çıxıram, hələ, nə var, bə? Ritmi ola, hə? Hə, gəlmişlər, əl boş qayıtmı? Mən birdən balaza bir şey əlavə eləmək istəyirdim. Bir balaza şey əlavə eləmək istəyirdim. Toydakılar da qoy eşitsinlər mənim. İmumiyyətlə, bunu bilin. 94-ün çeşkasına birdən-birə premium vurmaq olmaz.
Yəni bir də gördünüz ki, motor tüstüdür. Qurşu dildən tüstü çıxır. Maşın getmir. Sveçalar yanır, provadalı əriyib. Yəni bunu nəzərə almaq lazım. Onun üçün də xahiş edirəm. Elə bəyimiz bunu nəzərə alsın. Bunu nəzərə alsın bunu. Və bir şey dediyim ki, rəqsə keç də. Rəqsə keç də. Görün nə gözəl deyir. İki sən necə deyir? Deyən əli eşdək də. Deyir, cavana gedərsən, yumruq yiyərsən. Qocaya gedərsən, quyruq yiyərsən. Hələ baxıram, bu bəyimizin maşallah dedi, zavodları, fabrikləri dedi. Məncə bu quyruğu tək gəlinimiz yeməyəcək. Gəlinin bütün nəsli bu quyruqdan yiyəcək. Yaxşıdır, dələ, bir dəqə. Toyun yaparmısın adam kimi? Sen koyun tariflemsin, benim atamdan taşısın. Kardeş biraz yüngül, yani bir arada bir mezelemez lazım. Mezelemez, yüngül değmesin de lan. Kes direksen önümüze, çıkart gidelim, tortumuzu keser. Kudalar resi gelir, buyursunlar kudalar. Hoş gelmişsin ay kudalar, ay kudalar, ay kudalar. Gelin şimdi otlu bayram, ay kudalar, ay kudalar. Hoş gelmişsin ay kudalar, ay kudalar, ay kudalar. Gelin şimdi otlu bayram, ay kudalar. Təbii ki, burada qonaqlar çoxdur, söz demək istəyən insanlar çoxdur, amma bəli, işarələrdən görürəm, bəli, bəli. Mən istəyirəm ki, bu dəmdə 76 yaşlı bəyimizi, 26 yaşlı gəlinimizi, baxın, siz rəqamlara baxın. Maksit Von, şotuna oxşuyur, bəli. Buyursunlar. Buyursunlar beyimiz gelinimiz buyursun. Evimize gelin gelin, sıralayın teli gelin. Evimize gelin gelin, sıralayın teli gelin. Görüşüne elin gelin. Görüşüne elin gelin. Sıralar buraya. Hoş geldiler, sefa getirdiler. Ama anamız da gitmesin. Anamız da güzel bayağı rəqs elədi. Adam deyir ki, dayanmadan yorulana kadar oynayardım ananızla. Bir dakika, dayanmadan. Başka çıxarıp bir oyuncuna küzdük bu yasın, ha? Mən asıqı insan qovumda şirdirsən, küzdük deyil o. Yok. Biraz tezleştir, tezleştir. Hoş geldin. Bilmem olmaz, biliyordun gitti. Hoş geldin. Beğeniz kendimiz, hoş geldin. He, Doşan. Çok, çok güdeceğim, ben yoruldum bak. Çatırı, çatırı katla, çatırı. Çatmışız da Doşan, burada yok. Ha. Sana dedim ki, beni yerimden çok durgunmayın. Benim yerim, benim enerjim bitir, enerjim. Sonra bak, yatıp kalacağım, bak yani dedim, yatıp kalacağım. Ha, hasta kal, ay sen başıma dön. Ne mezbur idi ya, abi bu yaş ne mezbur idi. Gid rahat istirahat verin de. Ne mezbur idi. Mezbur deyende ki ne olup ki bana? Saçımı zadıma kaşığa kraska koymuşam. Her şey hiss olunmur. Sizin ben sen koluma girim de. Yok yok. Yok yok Doşanım. Onu da yıkılalım. Böyle yakışıdır. Vay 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 vay. Değerim için. Sevginin gücüne bak. Hop ayda mellimi atamı Doşan eriyor.
İndi o sevdikten herhalde gelen şeyler de var ki, biz istedim söz vereyim değil mi? Zahmet olmasın, böyle kalardız. Böyle kalardız. Böyle dağılmış adamı da dene de sözünü. Beyle gelene bir yakın durardım ben. Hoşbaht olun. Çok sağ olun. Asakal, seninle berk dost olacağım, geleceğim size. Geçmişimiz olsun her halde. Yani ben her toyda her adamdan dost olmam. Ha ne olur, gel gel. Ben yakışın nerede atam, gel nerede atam. Sen yukuba bak, sen sıratı böyle baktı vaktinde. Yat, dincel biraz. Yakışın nereden var ben? Nerede? Geleceğim, geleceğim oynayarak. Geleceğim. Canım ağzımızda bir çay bizimsin demleri geleceğim. Buyur. Ha. Allah hoşbaht edersin. Kontrolü kurtardı. Bir atımlık var. Ne? Zeyn varım yığımözüm seni. Danış da şimdi danışmam sana. Danışanım. Yo danışmam sen. Ben gelinen benle. Beynen ata. Beynen gelin. Nedir? Evde meşgul etmiştik. Beynen gelin. Beynen gelin ben ne arzu ederim ki. Bəli. Ben onu diyebilirim ki biz köneçleriz. Her şeyin tezesi kişinin könesi. Deyir ki o kişinin de köynesi daha dahtı olur, yemeli olur. Bəli. Ona böyle kişinin köynesi. Eşk olsun. Alkış yapsın, eşk olsun, eşk olsun. Güzel, güzel dedi. Ama deyim ki, Asakal, pitinin köynesi doğrudan çok da olur. Ama senin piti kabuğun öyle bir ki, 4-5 yerden çarptayım. Açım ben de değil, ben de değil. Ay, bir dakika, ay. Normal toyunu yapar, kebabını yedir. Siz de toyuk dersin, elinde tırıp çıkanı sıpı çetsen. Buyurun, buyurun. Onu diye... Güzel, güzel, hakikaten, güzel. Aa, Esa. Yattı. Senler geleceğim sizde, sizle dost olacağım ben. Küreken. Doğuşanım. Oyan, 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 toyda. Toyuk dağırdı ha? Yok. Gider. Ya da yok, toyda. Hele yatmana çok var ya, hele yatmana telesme. Telesme de gelin. Bu yaşta bu ne yazan? Sakal, sakal, saçtı. Aa, ya sakal, ya. Yakşı yadıma geçti. Toyuk dağırdı dedim. Toyuk dağına yakın sen benim yadıma sal. He. Elmir doktor bana bir şokolat verir, onu yemeliyim ben. Yakşı. Yakşı, narahat olma. Yüz suasın benim yadıma sal. Yakşı doğuşanım, yakşı. Düz dolan, düz oturan kişi yakşıdır. Değilsen gitmişim, ağzına bir tane yok peşim. Bir utan kızına aşık olur bana. Düz dolan, düz oturan kişi yakşıdır. Değilsen gitmişim, ağzında bir tane yok peşim. Bir utan kızına aşık olur bana. Bir utan kızına aşık olur bana. Çok sağ olun. Ben onu bir dakika edelim ki biz sokarı vakti bir neslin mühendisiyim ben. Benim babam harasa 93 yaşına kimi 15. arvadın şeklini böyüdü vurmuştu xalçanın üstüne. Ya böyle bir kişi ben de ona kadar dedim biz doğuşanımla, pişiyimle evlenim. Ha. Ama deyim ki size doğrudan da bu meclisin elə aksakalı da elə bizim bəyimizdir. En burada yaşlı adam bizim bəyimizdir. Eşk olsun bizim bəyimize. O mahnın sözlerinde özünüzü pis götürmeyin. Aksakal, ben bir tane xahişim olacak. O size gelende, bazımız bize çay demleyende, o şikolatdan bana da verersen. Bildin ne diyorum ben, bildin ne diyorum. Benimizden gelinimiz güzel bir rəqs hazırlayıblar. İstəyirəm ki o rəqsi oynasınlar, bize tamaşa edeyim. Buyursunlar. Bırak lan. Ben şakaladım hanım. Hadi. Gel. Hadi.
Kürəkən. Ay sən. Ay sən. Kürəkən. Sen nele bir rakstı canım varmış ki. Yok, barakma da şakalada yiyeyim, hanı şakala. Şakalada, sunkada. Sunkada. Ha, bir dakika daha görürüm ha. Ver. Benim vatan burada can verir, sen öz kefindesin ha. Ha kardeşim, ben toy mazala elemeliydi. Mazala, sen mazala elelim, senden olsa beter yıkıram. Ne oldu yine? Bu da ne geçer, pozan alır da ne geçer. Şaşırsın yeterden yeter, böyle yeter pozan. Ha, vali, şekil çektirmek istedim. Ha? Çektirek. Yok, ben. Yok, nefes, ciddiyatı kanı sor, pasport şaşı satırsan, pasport sor. Aç sor, öyle dursa gel abi. Hı. Ben uzun rahatlayayım beşe. Kolum kanadımsan, vügarım sana yata. Canımsan, kanımsan, hara gittin ayata. Kolum kanadımsan, vügarım sana yata. Canımsan, kanımsan, hara gittin ayata. Bazı uşağı məktəbə yola salmalıyam. Müəllimə bir iki tane ləvazımat deyib. Mənim sizə sözünüzü oyalım, bu məktəb ləvazımatının oyanası yoxdur da. Hal-hazırda bizdə çox gözəl kampaniyalar var. Məsələn, 12 dənəli rəngli karandaş qutusunun içərisində eyni qiymətə əlavə 2 sadə karandaş. Bundan başqa biri-birindən gözəl karandaşlar, pozanlar, qələm yonanlar, markerlər, ofi və saytdan şagirdləri sevindirəcək karandaşlar. Hələ üstəlik ofsayt da İzə nəşriyyatının biri-birindən gözəl kitabları, məntiq testləri də var. Onda xanım, siz belə eləyin də, onların hərəsindən 3 dəstə yığın. Qonşumuz deyir ki, badamlı alıb, qapağından maşın udma şansı çıxıb, düzdür? Aa, nəinki maşın udma şansı, həmçinin qiymətli hədiyələr udma şansı. Doğrudan? Əlbəttə. O necə olur? Deməli, açırsınız, qapağın altından çıxan kodu 055-575-1947 WhatsApp nömrəsinə göndərirsiniz və lotariyada iştirak eləmək şansını qazanırsınız. Hanım, sizin zavodunuz hardadır? Naxçıvanda. Naxçıvanda? Gəlin Naxçıvana. Mən bu maşını udana kimi bu sudan içəcəm ancaq. Getdim Naxçıvana. Bəlkə mən də gedim. Söhbət eləmək olar. Çikonuzdan olar. Vay, Qutar bey, Çikonun yeni qara yıldırım tum vardı. Elə dadlıdır ki, alan kimi Qutar bey. Söhbət edin də xanım. Nə söhbət edeyim, Çikonuz yox, bir şey yoxdur. Bir dəqiqə. Xanım. Söhbət edin, söhbət edin. Səhərə kimi burada Çikonun qara yıldırım tumları. Psixoloq bir görücü deyil, dərd dinləyən, ağıl və məsləhət verən biri də deyil. Psixologiya ixtisası üzrə təhsil almış, insanların zihnində fikir və düşüncələrinin həyatlarına, davranışlarına necə yansıdığını incələyən, psixoloji dəlillər toplayaraq insanların sağlam qərarlar verməsini, sağlam düşünmələrini təmin edən bir mütəxəssisdir. Bu qədər şirniyyatı niyə alıb gətirmişsən? Aa, ürəyim bilmirsən. Oktyabr ayının 7-sindən noyabr ayının 28-i kimi ülkədə hədiyəli lotereya kampaniyası keçirilir. 8 manatlıq ülkəli məhsulana alırsan, ülkəlotereya.az saytına qeydiyyatdan keçirsən, qəlbizi oxutdurursan, ülkədə lotereyada iştirak eləmək şansı qazanırsan. iPhone 13 Pro, Samsung Galaxy S22 Ultra, notebook, televizor, məişət əşyaları. Yeni il keçirmək üçün İstanbulda və Dubayda 2 nəfərlik, 1 həftəlik səyahət. Arvad, bura gəl. Buna bax, Olivia zeytun yağı. Deyirəm, birdən tərkibində konservant zad olar. Konservant nədir? Deyirəm, tərkibində heç bir qatqı yoxdur. TX zeytun yağıdır. Yaxşı, bunu tapıb gətirmişsən, bişirdim, qutardı, sonra bunu hardan alacaq? Mənə bax, Arvad, ölkəmizin bütün iri marketlərində var. Özə ki, ürək damar sisteminin, mədə bağırsaq sisteminin dərmanıdır. Aktyorlarımızı dəvət edək. Buyursunlar. Həsrət, Həsrətov! Ənvər Abbasov! Həyalə Quliyeva! Nicat Rəhimov! Mələk Kazımova! İlkin Miskəri! Axırıncı aktyorumuzu istərdim, bax, halamız dəvət eləsin. Mənsur Şərif. Qoxanam, hala. Gəlin, nə gəlin. Gəlin. Mənə bax, aktyorlara bax, 5-di, 3-di, 2-di, 1-di, hamısı. Səni verənə şükür. Gəl, hanım, gəl. Xoş gəlmişsiniz. Xoş gününüz olsun. Millətim, Azərbaycan gəncliyi həmişə işıqlı, işıqlı gələcəkli olsun, oxusunlar,
cahil olmasınlar. Gözəl günlər onları qucaqlasın. Sağ olun, anam. Azərbaycan qoy həmişə var olsun. Var olsun mənim millətim, Azərbaycan milləti. Gəncik, var olsun. Elə onlara da tövsiyəm odur ki, həmişə enerjili olun. Sağ olun. Xüsusən İlkin Miskərli sizi. Ölürəm, sizin o verilişlərdən ötürü. Mən adam deyil, mən insan deyil. İndi oğlan üçün də öləcəksin. Deyəsiz ki, nə gözəl oğlandır. Oğlana mənim canım qurban. Çağır da onu da. Mənsur Şərif. Mənsur Şərif. Mənsur Şərif, dur gəl. Qurban olum sənə. Çox gözəl parodiya elədin. Allah sənə. Beşdi, dörddi işte. Gələcəyiniz işıqlı olsun. Qoy Allah şəhidlərimizə də rəhmət eləsin. Bax bu verilişlərin hamısı onların bizə qoyub getdiyi o əmanət torpağın işidir. Hamısı onların qabağında şəhidlərimizin mən baş əyirəm. Sağ olsun. Allah sizə Azərbaycan gəncliyinə yar olsun. Bu verilişi aparan, təşkil eləyən kollektivinizə var olsun, sağ olsun deyirəm. Rəhbərliyə sağ olsun deyirəm. Dövlətimiz də var olsun. Sağ olun. Sizə çox sağ olun ki, bizim dəvətimizi qəbul edəniz gəldiniz. Belə bir şey deyəm, mən anamızı mən birinci Nail ilə danışdım. Dedim, sizdən halallıq alaq. Ondan sonra biz sizi parodiya edək. Halal, halal xoşunuz olsun. Ənvər, mən səni çox istəyirəm. Qurban olum sənə. Çox sağ olun. Bir də müəllimə halallığı verir, elə Mənsur belə gəlsin. Əslində xalaya bir dənə paltarı borcu, xalanın paltarı kəsməcəyik. Çox sağ olun. Bir istəyirəm və dostlar, mən Nail qardaşıma, Nail kəlimiyyə təşəkkürüm bir dəmək. Alqışlar Nail qardaşımıza. Həqiqətən də gördüyü işin misli yoxdur. Gənclərimizi pis fərdişlərdən uzaq durmaq üçün, bax, çəkir, göstərir. Mən sənə şəxsənin bütün gənclərdən təşəkkürüm bir dəmək. Çox sağ ol, var ol.